Yolluq, çolluq. Adənən bu gün sabah o dünyada Əzrailə şot verən nə istəyirsən məndən? Mən niyə deyirəm az? Get dedə, duxum çatırsa dedə. De, yaxşı olacaq. De, sən hörmətli olasın. Az narahat olma, uzaqbaşı 1-2-3 dəfə şillə yiyəcəksən, püsü. Yeri, qoy görsün ki, dilim var. Fikir eləməyə, yaxşı olacaq. Cavab qaytarmaqdan elə bilmə hörmətsiz olasın. Əksinə, cavab qaytarmayıb hörmətsiz olasın. Elə olsan, hörmətin olacaq. Birin dedi, beşin deyir, vıl getsin. Döylə, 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 döylə. Narahat olma, özləri döyləşəcək. Ərim bir dəfə döyəcək, danışıqlı bir, iki dəfə döyəcək, üçüncü qırdı, sən orca abır yoxdur, deyəcək, vızqır deyək. Nə deyirsən, deyək, özünüz bilərsin. Az qoxma sözünü deyək. Döyülməkdən heç kəs ölməyib. Mənə çox döyülən olmayıb. Əqrəndim. Niyə? Niyə tutmuşlar səni? Eyni zondaydıq, bacı. Haçan tutdular məni? Eyni zaloqdaydıq səninlə. Ay Samko, mənə niyə zəng eləyirsən? Xəstəsən sən, ay qardaş, deyirəm gəlmirəm də yarışı var. Mıxı çəkmirə gedə mənlə. Canlımı dondurur, gedəyim. Bir dəqiqə bu tutubun zırq-zırq eləyəcəm, ey. Atmıram da, sırtıq niyə... Zəhləm gedirə belə sırtıq adamlardan, ey. Baba, mən bir dəfə insan evladıyam. 9 ay içərdə yatıb çıxmışam anamın qarnında. Ay qardaş, mən eşşək döyürəm, adamam. Bir dəfə birinə zəng eləyəndə görürəm kulturnu atmır, ya ikinci dəfə yığmıram, ya da... Dondum, açıldım. Wi-Fi getdi, açıldım. Qapı. Gəldim.